Salamlar. 7 dənə əsər var idi proqramımızda. Sonuncu dərs vaxt itirmədən başlayaq onların sual cavabına. Qafqaz müsəlmanlarına xitab. Bəhri. Xəfif. Bəli, xəfif bəhrindədir. Əsərdəki müsəlmanlar mənfi anlamda mı işlədilmişdir? Müsəlmanlar xitabı. Xeyr, müsbət mənada müraciət Bəli, edirdi. bəli, doğrudur. Bəs müəllif bu əsərdə həm problemi, həm də bədii həllini verirmi? Bəli, həllini verir. Nədir o həll? Elmlə bilik sahibi olmaq, oxumaq, təhsil almaq. Bəli, doğrudur. Müəllif problemlərinin axundların azlığı ilə bağlı olduğunu deyirmi? Xeyr, çoxdur. Əksinə Axundlar, çox. mollalar çoxdur. Ümumiyyətlə, axundların timsalında və başqa insanların timsalında müəllif bildirir ki, müftə yeyənlər, hoqqabazlar çoxdur. Hansı ki, onlar xalqı aldadırlar. Heç bir iş görmədən, yalançı ifadələrlə, sözlərlə və orada bir söz var, kəsəbə sözü. Kəsəbə sözü çox adam onu qəsəbə kimi başa düşür və yaxud da Zəhmətkeşlik. kasıblar kimi başa düşür. Kəsəbə indi kasıb sözündə cəmdə oxşuyur. Bəlkə zəhmətkeşlər demək. Yəni zəhmətkeş, nə mənada zəhmətkeş? Deyə bilərsiniz ki, kasıb həmişə zəhmətkeş olur. Hə, çox vaxt elə olur, amma zəhmətkeş varlılar da olur. Amma kəsb sözündəndir bu. Salam. Kəsb edərək, yəni işləyərək qazanmaq. Kəsəbə e, işləyərək, yəni real zəhmət çəkənlər nəzərdə tutulub burada. Və müəllifin burada axundlara qarşı belə aqressiyası müəllifin dinsiz olması ilə əlaqəlidir deyə bilərik. Xeyr. Sadəcə Xeyr, onların iç izini görüb o cür mollalar, din xadimləri bəli, tənqid. bəli. Yəni Axundzadənin Axundzadə deyirəm, dinsiz deyən kimi. Seyid Əzimin elə satiraları var ki, həqiqətən oxuyanda mən şagird vaxtı oxuyanda onları dəhşətə gəldim ki, bunlar necə yazmaq olar da Allaha rüşvət tipli və yaxud da adi adından çıxdı, it ölür, molla gedir onu bastırır filan edir. Bir elə it var ki, min dilimizə dəyər bizim onun ölüsü. Hə, aysa it demə dəxi o da birimiz, nə min dilimiz yadından çıxıb, hə. Yəni çox sərt satiralar var, çox belə tənqidi. Hə, köpəyə ehsan, ay sağ ol, validətdə orada adı yadımdan çıxmışdı. Yəni mən oxuyanda dəhşətə gəldim ki, bunlar necə yazmaq olar? Amma müəllif görürsünüz, bunları dinsizlik səbəbinə eləməyib. Və yaxud da Sabirdə də görürsünüz, o bir dənə şeiri var, harda müsəlman görürəm, qorxuram, cin görürəm, şeytan görürəm, qorxmuram, harda müsəlman görürəm, qorxuram. Bunlar sırf dini ideologiyadan bağlı bir şey değildir. Məsəl üçün, olan şeylərində var, mən də müsəlmanım, Şirvanlılar. Yəni, məsələ onunla bağlı deyil ki, bunlar dinsiz olurlar. Elə bu şeirdə də görürük ki, Peyğəmbərdən, yəni Məhəmməd Peyğəmbərdən sitat gətirir, hədis gətirir. Adam əgər dinə belə deyək, kökündən qarşı olsaydı, heç Məhəmməd Peyğəmbərdən də hədis gətirməzdi. Öz fikrini qüvvətləndirmək üçün ondan istifadə etməzdi. Yeri gəlmişkən çox qəşəng bir ifadə gətirir ondan. Hansı idi o? Ərəbcəsi və bizim dildə tərcüməsi. Əl-Kasıb Həbibullah. Bəli, Əl-Kasib Həbibullah. Yəni Allah zəhmət Zəhmət çəkənlərin yanındadır. çəkənlərin dostudur. bəli, Allah zəhmət çəkənlərin dostudur. Tamamilə doğrudur. Yəni buradan anlaşılan odur ki, biz Allahdan bir şey istəyiriksə, istəmək kifayət deyil. Allah zəhmətkeşlərin dostudur. Sən yəni öz öhdənə düşəni və əlindən gələni eləməlisən. Sən öz işini görməlisən. İndi qalır işin o birisi şans tərəfi, bəxt tərəfi, taley tərəfi, Allah tərəfi nə istəyirsiniz deyin. Ona artıq da Səndən deyirsiniz ki, hərəkətlə Allah mən özün verəcəm. kömək ol. Hı. Bəli, bəli. Yəni həqiqətən də həmişə bu müqayisəni çəkirəm. Biz bir il Allaha dua eləyək ki, biz miq və sertifikasiyada yüksək bal yığaq. Bunun bir faydası olmayacaq. Biz amma bütün proqramı öyrənib qutarandan sonra, hazırlaşandan sonra Allahı köməyə çağıra bilərik ki, imtahanda beynim yaxşı işləsin, donmasın.
O başqa məsələlərdə də yəni biz öz öhdəmizə düşəni eləməliyik. Yəni bu qaçılmazdır təbii ki. Və bu istər bu cür müqayisələr baxımından, istər e, biliyin təbliği baxımından çox gözəl əsərdir və xəfif bəhrində də olması onun belə sürətli, yüngül formada, yəni çox ağır bir əsər deyil. Bəs burada biliksiz insanlar nəyə bənzədilir? Heyvana. Bəli, elmsiz şəxs misli heyvandır deyir. Tamamilə doğrudur. Bəs Quşqul hansı bəhirdədir? Rəməl. Rəməl bəhrində. Bəli, Rəməl bəhrindədir. Doğrudur. Quşqul əsərində xitab varmı? Bəli, Zahidə. Var. Bəli, Zahida və yaxud da Quşqul ey ki bilirsən özünü vaqif kar, işlərin birisi sayan şəxs. Quşqul. Bəli, doğrudur. Burada daşa bənzədilir. Deyir ki, ləhni Davud eləməz, növ-i cəmadata əsər. Kim ki zövq əhli deyil, anı hesab eylə həcər. Yəni ki, daş. Doğrudur. Yaxşı. Deməli, bəli, huşyar söhbətdə var. Müəllifin fikrincə tar günah halətidir. Düzdür, səhvdir. Dəftər. Səhv. Xeyr. Səhvdir. Əksinə deyir ki, tarı əsbab-ı mənahi demə böhtandır bu. Bəli, bunu deyir. Elə güman eləmə onu. Yaxşı. Bəs Quşqul əsərində Davud peyğəmbərin nəfəsinə toxunulurmu? Xeyr. Xeyr. Diqqət İsa al. peyğəmbərin. Bəli, doğrudur. Yaxşı. İsa peyğəmbərin nəfəsinə toxunulur. Nə ilə bağlı toxunulur ona? Ölünün Ölünün dirildən Bəli. musiqi sədası Necə ki, ölünün bəli. dirildən. Doğrudur, doğrudur. Tut bərabər dəmi İsa'ya müğənni dəmi deməklə o nəzərdə tutur ki, necə ki o İsa peyğəmbərlə bağlı əhvalat var ki, ölünü dirildir. Müğənninin də səsi ölünü dirildir. Ölünü dirildir oxuması. Bəli. Yəni musiqi mövzusunda, musiqinin gözəlliyi haqqında. Bəli, Dəhnamədə də Məsih təmsas. Bəli, orada da var idi. Məsih İsa'dır. Məsih İsa'dır. Onu Yaxşı. bağban deyirdi, yoxsa göz yaş? Bağban deyir də onu. Bağban deyir Səbaya. Bağban Səbaya deyir. Bəs bu əsərlərin, Seyid Əzimin keçdiyimiz əsərlərin heç biri satira deyil. Düzdür, səhvdir. Bəli, deyil. Bəli. Yəni tənqid olsa da satirik əsər deyil bunların heç biri və baxmayaraq ki, Seyid Əzim Sabirdən sonra deyim, bəlkə də Sabirdən də əvvəl ən böyük satirik şairimizdir, ən böyük satirikimizdir bəlkə də, amma bu iki əsər, bizim keçdiyimiz iki əsər satira deyil. Yəni, bunu da bilmək lazımdır. Yaxşı. Keçək o birisi 5 dənə əsərə. 5 dənə əsərdən mən sizə deməli başlayım Türkün nəğməsindən. Müəllif kim idi? Məhəmməd Hadi. Məhəmməd Hadi. Əsərdə 4 il dedikdə hansı illər nəzərdə tutulur? 14-18. Bəli, 14-18. 4 ildə tökülmüş bu qədər qan hədər olmaz. Bəs oradakı sual, bədii sualdır yoxsa yox? Türkün tökülən qanları beyhudə Sualdır. Yəni getməz deyir də. Hə, bədii sualdır. Doğrudurmu? Bəli. Yəni orada demişdik ki, cavabın verilib verilməməsi önəmli deyil. Əsas məsələ odur ki, o adam o sualı verərkən cavab almaq üçün vermir. O, ritorik sualdır. Yəni getməz mənasındadır. Tamamilə doğrudur. İncə bir məqamdır. Bunu bilmək mütləq lazımdır. Yaxşı. Xuni şəhidan nə deməkdir? Şəhidlərin qanı. Şəhidlərin qanı. Doğrudur. Əsərdə pessimizm aparıcıdır deyə bilərikmi? Xeyr. Xeyr. İnan var. Xeyr. Hədər olmayacaq heç. Bəli, əksinə bir belə ruh yüksəkliyi motivlidir. Yəni pis baxmayaraq ki, müharibədən danışır, şəhidlərdən danışılır, qadınların fəğanından danışılır, amma əsər pessimist ruhludur deyə bilmərik. Bəs burada bütün dünya müsəlmanlarının birləşəcəyinə işarə varmı? Xeyr, elə bir şey yoxdur. Bir dənə o deyir ki, Türkün
üzü dönməyəcək müslih əməldən, yəni öz salih əməllərindən türklər dönməyəcək. Bəli, belə bir ifadəni deyir ki, bəs baxın, Məhəmməd Hadi sizcə hansı cərəyana aiddir? O tənqidi realizm yoxsa romantizm? Romantizm. Romantik. Romantizm. Romantizm. Romantik. Bəli, ən iki nəfər böyük şair biz keçirikdə o romantiklərdən. Hüseyn Caviddə də İblisdə görəcəyik. Məsələn, Vasif deyir, Türk ordusu lap gedib Altaylara da çıxsa, neynəsə, qəhrəmanlığını öyür. Amma görürsüz, Vasif məsəl üçün orada indi görəcəyik, deyir ki, siyasi məsələlərdə biz həmişə uduzuruq. Yəni siyasətdə müəyyən qədər hiyləgərlik, fənd, ağıl lazımdır. Amma igidliyimiz nə qədər desəm var. Gedib hər yerə çıxsaq belə, axırda gəlib siyasətdə və yaxud da xəyanət ucbatından uduzuruq. Yəni Məhəmməd Hadi ilə Hüseyn Cavid əsərlərində biraz paralellər aparacaqdır İblisi keçəndən sonra. Yaxşı. Bəs Zeybək qızı əsərində Mithət Əfəndi Zeybək qızını hər görəndə realda mı görür onu? Xeyr. Xeyr, bir dənə bulaq başında. Xeyr. Bulaq İlk gör. başında realda görür. Bəli. Bir də o Yunan ovuna gedərkən realda görür. Bəs atasının adı nə idi? Mithət Əfəndinin. Münir bəy. Munir bəy. Tamamilə üst-üstə düşürdümü siyasi görüşləri onların? Xeyr. Xeyr, Xeyr. tamam fərq. Hətta əksinə 180 dərəcə fərqlidir deyə bilərik. Çünki biri mübariz və yenilikçi idi, o birisi isə deyirdi ki, dövlətlə dövlətçilik eləmək olmaz. Müslihlə sülh, bəli, eyni köklüdür. Müslih, sülh, salih sözü var, hətta salih, o da eyni köklüdür və işin qəribə tərəfi odur ki, silah sözü də eyni köklüdür. Silahla sülh eyni köklüdür. O 1984-ü kim oxuyubsa, necə deyir orada? Müharibə sülhdür. Hazırlıq köləlikdir. Bir də cəhalət bilgidir deyir, yoxsa qüvvədir deyir, yadımdan çıxıb. Müharibə sülhdür. Bəlkə də o məntiq var orada. Silah da sülhü təmin edən bir vasitədir əslində. Yəni əlaqəsi var. Böyük qardaş sizi izləyir. Bəli, çox kim oxuyursa xoş onun halında. Gözəl əsərdir. Mütləq oxunmalı əsərlərdən ikisidir. 84-lə Heyvanistan, George Orwell'dan. Yaxşı. Deməli, bəs Mithət Əfəndinin fikrincə heç bir halda təhsilə ara verməmək lazımdır. Düzdür, səhvdir? Səhvdir. Səhvdir. Əksinə, o deyir ki, bu dəqiqə nə təhsil? Yəni adam real düşünür. Real düşünür ki, təhsilində yeri var da. Yəni bu dəqiqə heç təhsilin vətənin bugün nə təhsil? Bəli, doğrudur. Bəs əsərdə Türkiyəni qadınlar xilas edəcəkdir fikri. Kimin fikri kimi verilir? Bəli, o da elə Mithət Əfəndinin fikri kimi verilir. Bəs ümumiyyətlə Zeybək sözünün mənası nədir görəsən? Millət adıdır Zeybəklər. Bəli, millət adıdır və orada məsələn axırda gələn Atatürkdür, Ankara müməssili Paşa. Atatürkün özünün də Zeybək rəqsi oynayarkən bir şəkli var. Zeybək rəqsi Türk seriallarında bəlkə görmüsünüz. Biraz belə təntənəli formada oynayırlar. Deməli, bu əsər bəzən deyirlər ki, çox ağır əsərdir, dilin başa düşmürük, çox həqiqətən biraz ilk başdan sıxıcı görünə bilər. Özdə ki, Yusif Vəzir Çəmənzəmininin mən demək olar ki, yəqin ki, bütün əsərlərini oxumuşam. Hamısının dili xoşdur. İlyas Əfəndiyev kimi axıcıdır, belə koloritlidir. Bu əsər nisbətən biraz başqa tempdə yazılır. Amma bəli, bir-iki dəfə oxuyandan sonra görürsən ki, həm qəşəng əsərdir. Bilmirəm ilk əsərlərindən yoxsa yox, heç maraqlanmamışam tarixi ilə. Həm də ki, mövzu və ideya cəhətdən çox belə maraqlı və lazımlı əsərdir. Çünki o 20-ci əsrin belə deyək, 10-cu illərində 1915-16 həmin illərdə türklərin göstərdiyi böyük qəhrəmanlıqlar, azsaylı olmaqlarına rəğmən böyük qüvvələrə qarşı mübarizə aparmaqları bir çox əsərlərin və bir çox filmlərin mövzusu olmuşdur. Mənim də onlayn sınaqlarımın birində bugün hansı qrupa göndərmişəm onu. O həmin dövrə əhatə edən bir mətn sualı var.
iki od arasında, bəli, iki od arasında indi keçilmir. Kim köhnədən şagird olsa və yaxud da müəllim olsa, o vaxtı qan içində və yaxud da iki od arasında Vaqif Məmmədov əsərdir, qəşəng əsərdir. Yaxşı. E, bəs bomba əsərində, hə, qızlar bu vaxtda maraqlıdır. Ümumiyyətlə Yusif Vəzir də məncə qədri bilinməyən yazıçılardandır. Niyə? Çünki Azərbaycan yazıçıları deyəndə və yaxud da şairlər deyəndə heç kimin ağlına ilk onluqda gəlməz də yəqin ki. Amma gör nə qədər qəşəng əsərləri var. Mənim axşamınız Hə, xeyir. Onun bir dənə sitarə hekayəsi var, çox qısa. bəli. Sitarədir yoxsa divanədir. Elə o bir dənə o əsər nəyədir, balaca hekayə nəyə deyirsiz deyir. Bəli, bəli, Yəni bəli, doğrudur. Onun o, bəli, ağ buxarda qara xaldır, cənnət qəbzidir. Sonra bir dənə də əsəri var idi. Adı deyəsən balta idi. Kişi ölür, burada camaat baltalaşır bir-birindən vəsiyyət uğrunda. Adı yadından çıxıb əsərin. Bəli, mən çox çox əsərini oxumuşam mən. qısa əsərlə elə şeylər deyir ki, az cümlə ilə. Hansı əsərdə? Deyirəm ki, ümumiyyətlə əsərləri qısa hekayələrdə elə bir şeylərə toxunur ki, heç bəlkə cild-cild yazsaydılar, o dərəcədə təsirli olmaz. Bəli, mən də çox razıyam sizlə. Sevdiyim yazısınız mənim də. Doğrudur. Yaxşı. Vaxt itirmədən keçək bomba əsərinə. Bomba əsərində arvadı heç zaman Kərbəlayı Zala məsləhət verməzdi. Düzdür, səhvdir? Səhvdir. Səhvdir. Ona məsləhət verirdi. Nə deyirdi məsləhət olaraq? Dükkan aç, kəsb ilə alış-verişə giriş, ticarətə giriş. Bəli, bəli. Dükkan aç, klassik, orta statistik Azərbaycanlı məsləhətləri verirdi ki, bir obyekt götür, oradan dolan yavaş-yavaş. Amma Kərbəlayı Zal ona nə cavab verirdi? 25-20-in Sən az hökumətə qalmasına təqaüdümdən dolanarım. Qoy Səbirli. pensiyaya çıxım, səbirli ol. O da Bir də qismət olmadı. deyirdi ki, dövlət işinin deyirdi şeyi bir başqadır da ləzzət. Ləzzətini görmürsən deyirsən. Bəli. Yəni o deyir dövlət işi. Biraz oradan belə qənaətə gəlmək var. Şöhrətpərəstliyi var Kərbəlayı Zalın. Vəzifə hə, Bəli. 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 Bəli, şöhrətpərəstlik demək olar ona. Çünki mən real həyatda da görmüşəm elə insanlar. Məsələn, rəhbər işləri bilirsiniz də, sıravi işə nisbətən ağır olur. İstər direktor olsun, istər direktor müavini olsun, istər başqa şirkətdə və s. Məsələn, mən özüm deyirəm ki, müəllim işləmək yaxşıdır da. Müəllim dərsini deyirsən, gedirsən. Amma direktor işləyəndə həm məktəbin o müəllimləri ilə əziyyət çəkirsən, həm şagirdləri ilə digər məsələlərdə, həm başqa yerlərdə. Yəni çox mənim üçün zülmlü bir işdir. Adam var ki, sevir o işi. Deyir ki, hə, mən bunun üçün yaranmışam. Təşkilatçılıq üçün, idarə etmək üçün. Adam da var ki, mənim kimi zəhləsi gedir, amma gedir işləyir ki, qoy desinlər filan kəs direktordur. Gör nə böyük iş olub ki, filan kəs direktordur. Bir dənə bu sözə görə adam illərini verir, əziyyət çəkir ki, yəni bəlkə də aldığı maaş da gedib orta məktəbdə müəllim işləyib hazırlıq keçsəydi, bəlkə də ondan da çox qazanardı. Amma gedir o sözü eşitsin deyə, yəni mən bu real tanıyıram belə bir-iki nəfər, ona görə əminliklə deyirəm. Yəni bu Kərbəlayı Zalda da sanki mən onu hiss edirəm ki, onun gördüyü iş, məsələn, sevdiyi bir iş deyildi də. Demirdi ki, mən bu işi görəndə zövq alıram, gedirəm nəsə axtarıram, tapıram, heç tapa da bilmir bir şey. Amma deyir ki, dövlət işinin ləzzətini anlamırsan. Dövlət işinin ləzzətini anlamırsan. Yəni buradan biz o qənaətə gələ bilərik ki, şöhrətpərəstliyi də var onun. Yaxşı. Bəs arvadı Kərbəlayı Zalla heç vaxt razılaşmırdı, deyə bilərik. Xeyr, razılaşırdı. Razılaşırdı. Axırda deyir ki, yaxşı, nə deyirəm, sən deyən olsun. Bir də orada bir dənə maraqlı söz deyir arvadı. Sənin bu saqqalına nə şir yaraşır, nə şir. Şapka. Nə Şaşka. şapka yaraşır, nə şoşka. Şaşka da belə deyək, balaca xəncər, böyük bıçaq deyək. Silah da, yəni qısacası silah. Doğrudur. Yaxşı. Pristav çağırır, onu danlayır. Ona iki dənə səbəb deyir bacarıqsızlığına. Hansı iki səbəb idi onlar? Ya qocalmısan, rüşvət ya da ki, alırsan, rüşvət alırsan. Ya qocalmısan, ay sağ ol. Qoy desinlər Pirbudağın bağı var. Çox qəşəng ifadə edir həmin dediyim situasiyanı.
Bəli, ya qocalmısan ki, bir iş görə bilmirsən. Ya da ki, rüşvət alırsan ki, bu işləri sən gizlədirsən. İkisindən biridir. Və buna görə də ovqatı təlx halda gəlir. Nə yeyir evdə həmin günü? Abgüşt. Bozbaşıyım. Bozbaş yeyir. Abgüşt. İştahla yeyir yoxsa iştahsız? İştahsız. Bəli. İştahsız Yer yeyir. bilmir. İki tikə götürür, yemir. Demək olar ki, yemir. O getdiyi küçələrin adı nə idi bəs? Qanlı küçə ilə Zavallı zavallı küçə. Zavallı küçük, qanlı küçük. Bəli. Demək olarmı bu Qurbanəli bəydəki kimi simvolik adlardan Bəli, istifadə bəli. edib müəllif? Qapalı. Bəli, qapazlı kəndi. Bir də Bəli, Cəlil orta- Məmmədquluzadə. Onda da var idi axı it qapağın Danabaş yanında. Bəli. Bəli, İtqafan olsun, Danabaş olsun və yaxud da Qapazlı kəndi olsun. Simvolik adlardan istifadə edirdi. Həm adın, o toponimin adının mənasında belə nəsə ötürürdü ki, yəni buradakı insanların fağırlığı haqqında. Və burada da qanlı küçə ilə zavallı küçə o baxımdan müqayisə edilə bilər. Yaxşı. Bəs Kərbəlayı Zalın Feyzullah ilə şəxsi ədavəti var idimi? Xeyr yox idi. Xeyir yox idi. O sadəcə işini görmək, yarınmaq istəyirdi. Bu baxımdan da Qurbanəli bəylə biraz oxşarlıq var. Hər ikisi yadellilərə yarınmaq istəyir. Belə bir şey var. Deməli, Zal üçün də bu ola bilər. Bəs Feyzullahın atı ilə mi gətirirlər qarpızları? Xeyr, araba ilə, köməkçi. Araba ilə, başqası ilə. Çünki deyir, at sahibi ilə ev sahibi boşaldırlar qarpızları. Qarpız deyəndə ki, çuval deyir də. Bəs Feyzullahın əsas peşəsi nə idi? Nalbənd idi. Nalbəndir. Doğrudur, doğrudur. Evə olan basqını Feyzullahgil və ailəsi də yəni çox təmkinlə qarşılayır. Düzdür, səhvdir. Ürək tutmazlar. Qorxu ilə. Ailəsi Səhvdir. qorxur. Nə deyir orada? Ürək qopma azarını tutulurlar ki, o Hə. həqiqətən də yəni gecə-gecə kasıb bir adamın evinə basqın nə səbəb ola bilər görəsən. Sonra bir şey çıxmayanda biraz ürəklənirlər və qarpızları kim çıxarır çuvaldan? Feyzullah özü çıxır. Feyzullah özü çıxarır və əsərin kulminasiya nöqtəsində Kərbəlayı Zal işdən qovulurmu? Finalında qovulur. Ay sağ ol. Finalında qovulur. Kulminasiyada demək olmaz. Çünki ən axırda baş verir. Keçək Anabacıya. Anabacının prototipinin adı. Nənə Mən xanım. xanım. Bəli, Nənə xanım idi. Nənə xanım. Əsərdə qadın obrazları var deyə bilərikmi? Bəli var. Bəli. Bir Qadın müəllifin obrazları var. anası idi, Müəllifin bir də anası. anabacı idi. Bəli. Anabacının ərinin adı. Qulu. Qulu desən. Bəli, Qulu. Toxunmuşduq orada. Qulu oğlu. Ata Ata baba baba Qulu oğlu. oğlu. Hı -hı. Bəli. Anabacı niyə öz yazmırdı ki, o ərizəni? Savadsız idi. Bəli, savadsız idi. Yazı yaza bilmirdi. Həm də heç yazsaydı da məsəl üçün ona gələ deyir, naçanikə yaz. Bu da deyir ki, naçanik, nə naçanik? Naçanik nə demək? Rəis deməkdir də. Haranın naçaniki, nə işin? Yəni başı çıxmırdı heç. Bəs elə ərizə yazılmaz sözləri kimin nitqində verilir? Müəllifin Bunu anabacı deyir. Nənə. anabacı. Nənə indi anabacı nədir? Bəli. Bu deyir ki, oğluna, deyir, gətirmişəm oğlanın özünü. Mənə deyir ki, elə ərizə yazılmaz. Müəllifin dilindən deyil, amma kimin Hə, nitqində doğru. verilir? Anabacının nitqində verilir bu. Aha. Hə, oğluna gedib deyirdi. Ki, hə, eynən Oğlan bilirsiniz deyir ki- necə? Biz görəcəyik Oktayloğlu'da. Məsələn, Nadia atan ilə öldü. Frəngiz. Yox, orada Anan da bir qaldı, şey bax. var. Frəngiz Hə. deyir ki, Nadia deyir ki, Bəli, bəli. Frəngiz deyir ki, Oktay ruslardan Karlı daha yaxşı oynayır. Orada da elə bir Bəli, bəli. çaşqınlıq. Ay sağ ol. O da çox qəşəng nümunədir. Mən də elə o əsərdən onu deyirdim ki, Səmədin deyəcəyi sözləri Oktay özü deyir. Yəni bir var o kimin fikirləri olmaq məsələsi, bir də var sırf belə soruşsa ki, kimin nitqində verilir və yaxud da anamın kitabında tutaq ki, Əbdüləzimin sözləri axı Gülbaharın nitqindədir. O sözləri verib soruşsa ki, kimin nitqindədir? Götürüb oraya Əbdüləzim yaza bilmərik. Əbdüləzim heç yoxdur əsərdə.
Bəli. Bax bu cür məsələlərdə diqqətli olmaq lazımdır. Dediyim kimi də, yəni savad da lazımdır. Bu cür məsələlərə diqqət etmək də lazımdır. Yəni mən bilirəm ki, hamınız bilirsiniz o sözü kim deyib, kim fikirləşib, amma sualın o qoyuluşuna da fikir vermək lazımdır. Yaxşı. Müəllif ana-bacıgilə maddi yardım edirmi? Bəli, Edir. Bəli. Edir. Evinə Birinci gedəndə dəfədə, qayıdanda bəli, eləyir. bəli. Demək olar mı amma əsərdəki hadisələrin hamısı eyni fəsildə baş verir? xeyr, arada Xeyr, bir dövr. Sonra Dörd 4 ay ay keçir. 4 ay keçir. Bəli, bizim iqlimdə də 4 ay, o deməkdir ki, artıq o biri fəsilə keçir. Minimum 2 fəsil var. Yaxşı. Bəs ana-bacı niyə corab toxuyur ki, köynək toxumur? İpi Köynəyə çatmır. Demək olar, payız demək olar, amma dəqiq bilinmir. Sapı çatmır da, yəni bəli. Bəs ana-bacı onu pul məqsədi ilə mi toxumuşdu? xeyr. Xeyr, Təşəkkür. pul məqsədi. Onun üçün bazar var. Orada Bəli, satarım. ki, onun üçün bazar var. Doğrudur. Bəs burada sizcə ana-bacı necə insanların ümumiləşdirilmiş obrazıdır? Yaxşılıq Zəhmət etməyən, qədir qiymət bilən insanlar. Bəli, qədir-qiymət bilən. Yaxşılıq ediləndə lap imkana çatmasa belə, kasıb olsa belə, onun əvəzini çıxmağa çalışan insanların simvoludur ana-bacı. Yəni həqiqətən Abdullah Şaiqin əsərləri bəsitdir də, bilmirəm oxumusunuz. Uşaq ədəbiyyatıdır da adamın yazdıqlarının bir çoxu. Amma bu mövzu həqiqətən, yəni realda bilmirəm qarşınıza çıxıbsa, adam var ona yaxşılıq edirsən, deyir nə yaxşı, bu mənə yaxşılıq edir də, gedim biraz da istifadə edeyim, daha çox şey qazanım ondan. Amma kiməsə nəsə bir 10 manatlıq yaxşılıq edirsən, o adam gedib özünü borclu hiss edir. Deyir yox, o mənə bu şeyi elədi. Mən də gedim nəsə edeyim. 15 manatlıqla mən nəsə edeyim, əvəzini çıxım da, yaxşı mənada ha, əvəzini çıxım deyəndə. Hə. Yəni həqiqətən bu iki tip insan çox belə konkret şəkildə bir-birindən ayrılır. Bu qarı da, yəni ana-bacı. Belə baxırsan, hə, bəli, belə baxırsan, əsər bəsit əsərdir də, nə var ki burada? Amma o qarının o hərəkəti həqiqətən böyük hərəkətdir ki, üstündən 4 ay keçib, heç sən müəllifin yadında da deyirsən bəlkə də, amma sən deyirsən ki, yox, mən gedim nəsə eləyim ona, nəsə qarşılıq verim öz gücüm çatan baxımdan, gücüm çatan dairədə. Həqiqətən qəşəng obrazdır. Ana-bacı ilə bağlı da bir neçə dəfə sual düşüb. 2018-də də düşmüşdü hətta. İlk dəfə bu kurikulumdan olan proqramdakı suallar onda düşmüşdü 2018-də. Politexnikin qabağında elmlərdə metrodan çıxıb ora gedənəcən ancaq bir dənə səs eşidirdim. Ana-bacı, ana-bacı, bu ana-bacı kimdir görəsən belə. Çünki çox adam ondan hazırlaşmamışdı. Köhnə proqramdan hazırlaşmışdı. Və ondan elə özündən düşmüşdü. Əsərin özündən də əlavə təhlil hissəsindəki məsələ düşmüşdü. Nənə xanım söhbəti. Onu da bilmək tələb olunurdu. Ona görə də biz o əsərlərin aşağısındakı təhlil hissələrini də bəli Talıbzadə. Onlara da baxırıq. Doğrudur. Yaxşı. Bəli, doğrudur. Keçək Nurəddinə. Nurəddin əsərində Həlimə ilə Məcnunun anası arasında bir oxşar cəhət deyil. Övladsızlıq, varisinin olmaması. Övladsızlıqdan, bəli, narahat olmaq, övlad arzulamaq. Uzun müddətdən sonra, bəli, hər ikisinin övladı dünyaya gəlir, doğrudur, doğru müqayisədir. Həlimənin ölümünə Hacı Nəsirin səhlənkarlığı səbəb olur deyə bilərikmi? Xeyr, özünün səhlənkarlığı olur. Özünün səhlənkarlığı və Hacı Nəsir nə qədər yəni həkim falan gətirsə də o Xeyr, ölür. Bəli. Bəs Hacı Nəsir Şərkinin qızı ilə evlənir deyə bilərik? xeyr. Bəs necə olur? Şərki ilə nə əlaqəsi var idi bu evliliyin? Şəriki ilə görüşməyə Hadisə gedəndə baxımından. qohumunun evinə gedir. O qohumunun qızı ilə, tanıdığının Bəli. qızı ilə. Qohum deməyək də, tanış idi. Tanış. Hə. Deməli Şəriki ilə haqq hesab çəkməyə gedərkən Şəriki girdə
şəriki ilə haqq çəkməyə gedərkən tanışı gildə qalır və elə alınır ki, Gülpəri ilə evlənəsi olur. Gülpəri yalnız daxili cəhətdən eybəcər idi deyə bilərik. Xeyr, Yox, zəhərlə zəhərlə. eybəcərliklə. Bəli, həm Doğru. zahiri cəhətdən də müəllif onu elə təsvir edir ki, gözəl kimi təsvir eləmir. Yaxşı. E, Bəs Gülpərinin kobud rəftarına hər kəs dözürmü? Xeyr, nökərlərindən biri çıxıb gedir. Bəli, Ona nökərlərindən da xidmət eləmiş biri. gedən olur. Bəli. Hacı Nəsir öldüyü günə qədər ikinci evlilikdən peşman olmamışdı. Düzdür, səhvdir. Olmuşdu. Olmuşdu. Yəni ürəyi sıxılırdı artıq bu məsələlərdən, amma ki, Nurəddini döyməyini də görməmişdi. O qədərini bilmirdi. Təsadüfən onu görür və onu boşayacağını deyir, amma elə işdə də ürəyi partlayıb ölür. Bəs Hacı Nəsir öləndən sonra niyə Gülpərinin rəftarı yumşalır Nurəddinə qarşı? Mirasa Bu görə. edilən Yumurtun. Bəli, doğrudur. Hacı Nəsirin ikinci arvadının, ikinci ərinin aqibəti necə olur? Öldür, edam Asılı. olunur. Həbs olunur, Edam. sonra Bəli, gedir çıxır Əmrəslana, edam olunur. Bəs Gülpəri məktub yazmışdımı ki, məni meşədə qarşılasınlar? meşədə yox. Hı-hı. yazılmışdı. Körpü Məktub yazıldı. yazmışdı, amma körpü dağıldığına görə gələ Bəli. bilmədiyini Və deyib. meşədə niyə qarşılasınlar? Demişdi vağzalda qarşılasınlar, düzdürmü? Vağzalda, amma Qarşısına çıxan olmurdu. bəli. Bəs körpünü sel apardığından onu qarşılamağa Əmraslan gəlir deyə bilərikmi? Xeyr, təsadüfən oradaydı. Təsadüfən oradaydı və o Əmraslan Hüquqat Gülpəri ilə sözləşməsində hə, sualım ondan əlaqəlidir ki, o yolu getməyə qorxurdular Əmraslan gil. Düzdürmü? Əmraslan yox, Gülpərigil qorxurdu. Çünki quldur dəstələri olurdu və gələn yolçulara hücum edirdilər. Əmraslan da onlar əslində hücum edir. Sadəcə olaraq tanış çıxdığı üçün soymur onlar. Bəli, bəli. Ona görə Əmraslan gil qorxmurlar. Əksinə onlar o qorxulan adamlardan biri idi. Yaxşı. İmamverdi Əmraslanın belə bitərbiyə olmasında kimi günahlandırır? Qardaşına, Öz qardaşına. onun atasına. Bəli, öz qardaşına, yəni Evin ki, tək uşağı Əmraslan olur deyə Ərkəsöyün böyüdülər. Ona görə Bəli. tərbiyədən kənar qalır. Ərkəsöyün sözü var yeri gəlmişkən lüğətinizdə. Dialekt deyil. Ərköyün də var, Ərkəsöyün də var. Ərköyün ikisi də var. Sadə sözdür İkisi müəllim. də var. İkisi yox, dialekt deyil, ikisi də var lüğətdə. Hə. Yaxşı. Bəs Əmraslan İmamverdi razı olmasa da niyə Gülpərini qaçırmırdı ki əvvəldən? Mirasdan görə, əri nə üzülməsin deyə razılıq Bəli. olsun. Özünə istəmirdi də, həm də özünə qalan miras var idi anasından. Onu yeyib dağıdandan sonra sırf Gülpərinin atasından qalanlara görə istəyir Gülpərini. Bəli, doğrudur. Əsərin pik nöqtəsi. Nurəddinin Əmraslan Nurəddinin qaçması, söhbəti eşidib meşəyə qaçması. Bəli. Cənnətəli niyə məhz Nurəddin yatan ağaca yaxınlaşır? O qədər ağaca qala. Qarğaların səsinə görə. Nəyin səsi? Quşların Qarğaların. yığışdığını görür, səhv eləmirəmsə. Bəli, Qarğalar. qarğalar idi. Qarğaların. Qarğalar idi onlar. Qarğaların qarğılaşdığını görür bir ağacın başında və yaxınlaşır ki, burada nə var? Nurəddin üçün Cənnətəlinin yanında Nurəddin Cənnətəlinin yanında dilənmək öyrənir. Düzdür, səhvdir? Xeyr, Cənnətəli xəstə olduğu üçün məcbur olur. Heç öyrənə Öyrənə bilmir. Heç eləyə də bilmir də. Yəni iş orasındadır ki, eləyə də bilmir. Bəli, onu dedə bilmir. Yaxşı. Nurəddinin taleyinin dəyişməsində atasının 300 manatının da böyük rolu olur. Düzdür, səhvdir? Bəli. Düzdür. Atasının Bəli. elədiyi yaxşılıq övladının qabağına çıxır. Bəli, doğrudur. Yəni o yaxşılığı eləməsəydi, Rəhim yenə də onu öz evinə aparmışdı. Müalicə falan eləyəcəkdi o heç. Amma övladlığı ona görə götürürdü. Amma da övladlığa götürmək, məktəb oxutmaq, da onlar o sırf Hacı Nəsirin hərəkətinə görə olur. Necəsə gəlib qarşısına çıxır. Öz qarşısına çıxmasa da bəlkə də
öz qarşısına çıxmasından daha çox arzu etdiyi bir şey olur. Övladının qarşısına çıxır o yaxşılıq. Yəni bu da bir çox hallarda baş tutan bir şeydir. Yaxşılığın itməməsi, pisliyin də itməməsi. Yaxşı. Hacı Rəhimin faytonu Nurəddini vurur. Düzdür, səhv deyil. Düzdür. Əvvəlcə yıxılır Nurəddin. Sonra Hı. fayton dayana bilməyib onu vurur. Səhv deyil. Onu vuran Vurmur. Nurəddin Nurəddin özü Rəhimin faytonu deyil. yıxılır. Nurəddin yoldan keçəndə ayağı ilişir, yıxılır. Yıxıldığı üçün fayton onu vurur. Yıxılmasa Orası düz. fayton Nəticədə vurmaz. vurur axı. Yəni, Orası düz. yox. Onun fayton vurandan sonra Nurəddin yıxılmır. Amma Amma əvvəl yıxılır, Əvvəl özü sonra. yıxılır. bəs o vuran Rəhimin mi faytonu mu idi? Başqası idi ki. Rəhimin faytonu. Değildi. Rəhimin faytonu değildi. Rəhim oradan keçən idi. Bir fayton, orada deyir ki, bir fayton sürətli gəlir, saxlaya bilməyib vurur. Mən elə Yəni bildim Rəhim həmin olsaydı fayton elə qeyd Rəhimin. olunardı ki, Rəhimin faytonu. Sonra da Rəhim onu qoydurur öz faytonuna. Aparır və onun yaralarına hansı tip mütəxəssisi baxır, hansı sahənin adamı baxır? Stomatoloq mu baxır? Cərrah baxır. Bəli, doğru cavablar gəldi. Cərrah. Travmatoloq getmir də orada, Lalə. Cərrah yazılıb orada. Əsərdə yazıldığı kimi desək, cərrah baxır və elə bir şeyin olmadığı məlum olur. Bəs Cənnətəlinin aqibəti necə olur? Nurəddin Bağban özü olur. sonra cənnət əlini tapır. Buna görə də Bəli. sevinir. Onu bağban edirlər həyətlərində. Bəli. Demək olarmı Nurəddin dərsdən gələndə Cənnətəlini görür, tapır yəni. Dərsdən göründü. Düz idi. Düz idi. Məktəbdən Bəli, Lalə. qaldı. Yəni o birinci dəfə görüşməkləri Cənnətəlinin onu tapması yox. İkinci dəfə. Nurəddin dərsdən gələndə onu görür, gətirir və onu da bağban eləyirlər. Bəs Gülpərin aqibəti necə olur? Gülpərini də tapır. sonra dilənçi vəziyyətində tapır, amma onda artıq məktəbi qurtarmış olur, səhv eləmirəmsə. Bəli, onu da gətirir Gördüm. və bəs Bahar gəlib Deyirsən, tapırmı qonağım var. Nurəddini? Rəhim gətirir. Yox, Baharı Baharla özləri Nurəddin. tapırlar, Rəhim tapır. Aha, yəni qovuşurlar nəticədə. Əsərin ideyası kimin dilindən səsləndirilir? Rəhimin. Rəhimin. Mən yaxşılığa yaxşılıq elədim, amma sən yamanlığa yaxşılıq elədin. Bəli. O da Həm də həqiqətən Nurəddin həm yaxşılığa yaxşılıq eləyir. O cənnətəni küçədə tapanda deyirsən, Ay, o mənə sağ ol. yaxşılıq elədin. Mən o yaxşılığı itirmirəm. Səni həm yaxşılığa yaxşılıq edir, həm də yamanlığa yaxşılıq edir. bəli, doğrudur, doğrudur. Bu əsərdə əslində uşaq ədəbiyyatı üçün nəzərdə tutulsa da, onun qorxulu nağıllar 5 dənə idi deyəsən, yoxsa 4 dənə idi, yadımda deyil. Bir silsilə hekayələri var idi. Əhməd Abbas və Məlikə. Zeynəb, Əhməd və Məlikə, Qaraca qız bu idi. Deyəsən 4 dənə idi. Deməli, belə uşaq ədəbiyyatı kimi nəzərdə tutulsa da, bu da çox qəşəng bir ideyadır. Yəni yamanlığa yaxşılıq, yəni həqiqətən hər adamın ürəyi üçün deyil. Kiməsə yamanlıq eləyirlərsə, həmin adam deyir ki, bu mənə yamanlıq elədi. Gör indi əvəzini necə çıxacam. Amma yamanlığa yaxşılıq eləmək o artıq tam bir insanın işidir həqiqətən. Çətin məsələdir. 99% adam öz boynuna götürmək istəməz o işi ki, xeyir ola mən ona yamanlıq əvəzində yaxşılıq eləyim. Bəli, bizim burada Gülpərinin yalanının da rolu varmı görəsən? Çünki o razılıq vermişdi axı Nurəddinin öldürülməsinə, amma sonra deyir ki, mən razı deyildim, məni məcbur elədi. bəli, əslində razılıq vermişdi. Yalanın da rolu varmı? Hə. Onsuz da Nurəddin söhbəti eşitmişdi də. Söhbəti bilirdi onsuz Nurəddin. Buna söhbət eləmirlər ki, real gözü ilə görüb, qulağı ilə eşidir. Məncə yalanın rolu yox idi. Səlmanı da Həm nümunə də əvvəlcədən göstərə bilər. etmişdi də öz pisliklərini. Hə. Səlmanı da nümunə göstərə bilərik, amma Səlmanın ürəyi böyüklüyü başqa prizmadandır. Yəni milli dəyəri qorumaq, pənah gətirənə qarşı nə olur olsun, ona köməksiz qoymamaq. Yəni biraz başqa leveldir, düzdür Lalə. Amma Onun ona haqqında kömək geniş- edəndə bilmirdi də oğlunun qatilidir. Sadəcə söz verdiyinə görə Birinci, sonra bilsə də ona birinci bilmirdi.
Amma biləndən sonra da Yol o əslində göstəricilər ürəyi var. partlayırdı. Gedib hətta onu boğardı da. Biləndən Amma sonra birinci istəyirdi ki, onu özü də ələ versin. Orada onun bəli, ananın psixoloji vəziyyəti var axı. Deyirdi bəli, oğlumun qaz. Sonra deyir ki, bəs mən axı söz, həm də deyir oğlum vəsiyyət elədi ki, qisas almayın. Mən də söz bəli, vermişəm. Ona elə həmin dəqiqə demir ki, yox da mən buna söz vermişəm. Ana bəli, birinci çox fikrini doğru. dəyişir. Bəli, bəli, doğrudur. Yəni oradakı biraz pənah gətirməklə bağlı. Mürşid kimi bir motiv var orada. Və ana həqiqətən orada bir cümlə biz görəcəyik. Nəinki Azərbaycan ədəbiyyatında, dünya ədəbiyyatında belə misilsiz bir obrazdır bu baxımdan. Ağır səhnədir həqiqətən. Yaxşı, mən bu gün sizə göndərəcəm. Cəmi 2 dənə əsər verəcəm bu gün. Baxmayaraq ki, biz heç 2 dənə əsər götürməmişik də, çox götürürük. Bugünkü əsərlər genişdir. Biri Qurbanəli bəydir, o da geniş əsərdir. Demək olar ki, hər ildə ondan sual düşür. Özü xırdalıqlar düşür ha. Kim su istədi Qurbanəli bəyin qapısında? Plov söhbətini kim açdı? Yəni belə-belə suallar düşür. Diqqətlə onu oxuyursunuz. Bir də anamın kitabı orijinal. Bütün kitab versiyasıdır. Kitabı da göndərəcəm. Hər ikisinin videolarını da göndərəcəm. Anamın kitabı orijinal videosu, bir də Qurbanəli bəy, bir də indiki bu Zoom dərsinin video yazısı. Bir də anamın kitabı orijinal adlı bir sınaq var. Bu yaxınlarda paylaşmışdım. 20 balı. Həmin 20 bal bayaqdan burada sualcıqda fəal iştirak edir. Lalə Rüstəmova. Hə, çalışın ki, siz də əvvəlcə təbii ki, videonu izləyin, sonra topludakı testləri işləyin, sonra Vüqar Hüseynov Ədəbiyyat Test Bankındakı testləri işləyin, ən axırda isə sınağı işləyin. Sınağı ən axırda işləmək lazımdır. Sınağı işləyib bitirəndən sonra hər biriniz şəxsidə mənə göndərin nəticənizi. Hə, ardıcıllıq düşmüşdür Lalə. Özü necə ardıcıllıq? Qurbanəli bəy əsərinə düzgün fikirlərin ardıcıllığını düzün. Hələ içində səhvlər də var idi. O səhvləri çıxarıb tullamalıydıq kənara. Bəli, bəli. Stəkanı da vaxt başa aşağı çevirdi. Həqiqətən düzdür. Son 2 ildə o qədər xırdalığa getmirlər. O əvvəlki illər qədər. 2000 MİQ tarixini 2 ilə bölmək olar da yəqin 23-ə qədər, 23-dən sonra. Amma yenə hər ehtimal biz sözbəsöz hər bir şey bilmərik o əsərlərə dair. Mənim keçənki sualları heç harda paylaşıblar, hardasa mən tapamadım YouTube-da. Keçənki suallar heç yerdə paylaşılmayıb, amma onların demək olar ki, hamısı məndə var. Çünki mən özüm də girmişdim imtahana. Elə 40-ı da yadımda qalır da, çıxan kimi qeyd edirəm özüm üçün. Var, hamısı məndə var. Onların hamısını Varsa biz atı işləyik. bilərsiniz. Sırf belə PDF formada yığmamışam, amma onlar əsasında suallar hazırlamışam. İndi onun özü qeydlərimi də imtahanı 1-2 gün qalmış göndərərəm. Amma onlar əsasında suallar hazırlamışam xeyli. Yəni oradakı bütün detallar suallarda yer alıb. Bütün ya sınaqlar vasitəsilə ya da ki şeylər ya ümumi sınaqlar ya da mövzu sınaqların içində hamısı var. Narahat olmayın. Nə var? Hamısını göndərəcəm imtahana qədər. Çox sağ ol. Yaxşı. Kiminsə sualı varmı? Yoxdursa yekunlaşdıraq. Birazdan göndərəcəm materialları. Sağ olun. Sağ ol.